2025 yıl dövlət büdcəsi haqqında qanun layihəsini Milli Məclisin müzakirəsinə təqdim edib. Sənədə görə büdcənin gəlirlərinin 38 milyard 316 milyon manat olması gözlənilir. Bu isə 2024-cü ilin təsdiq olunan proqnozdan nisbətən 5,3% çoxdur. Xərclərin isə 41 milyard 367 milyon 600 min manat təşkil edəcək proqnozlaşdırılır. Bu nəticə 2024-cü ilin müvafiq göstəricisindən 4,1% artıqdır. Bununla da 2025-ci ilin dövlət büdcəsində 3 milyard 51 milyon 600 min manat kəsirin yaranacağı proqnozlaşdırılır. Bu göstərici isə 2024-cü ilin analoji nəticəsi ilə müqayisədə 9% azdır.